Hoş gördüyü əziz və dəyərli Kanal 1 izləyiciləri, Kanal 1 tamaşaçıları. Bəli, internet media portalında nömrə 1 kanal olan Kanal 1-in qonağı var. Demək, Kanal 1 olaraq, daha doğrusu biz bugün Dilqəm Əsgərovun qonağıyıq. Hoş gəlmişik, Dilqəm bəy. Bir qədər internet, bax bu ərazidə narahatçılıq yaratsa da, biz mümkün qədər Dilqəm bəylə müsahibəmizi davam elətdirəcəyik. 2014-cü ildə 3 nəfər işğal olunmuş Kəlbəcər torpaqlarına səfər edir və orada bu səfərin nəticəsində əsir düşürlər. Bu əsir düşmə prosesi necə olub, necə baş verib? Gəlin elə biz Dilqəm Əsgərovun dilindən eşidək. Ümumiyyətlə, Dilqəm Əsgərov və Şahbaz Quliyev arasında olan konfliktlərin kökü hardan gəlir, hardan qaynaqlanır? Bax, bu məsələlərə aydınlıq gətirmək üçün biz məhz Dilqəm Əsgərovun qonağı. Çox sağ olun. Dəyərli tamaşaçılar, diqqətiniz bizdə olsun və bizim çəkilişimizi, canlı yayımızı daha çox bəyənin, paylaşın. İlk sualım bu olacaq. Dilqəm Əsgərov kimdir? Biz onu necə tanıyırıq? Buyurun. Mən 30 sentyabr 1960-cı ildə Kəlbəcər rayonundan adam olmuşam. Özüm Azərbaycanda yaranan ilk reydi, 773 nömrəli reydi bu batalyonun kəşfiyyat qrup komandiri olmuşam. Mənim döyüş yolum Laçın, Cəbrail, Quli, Tərtər bu ərazilərdə keçib. Yəni 90, 91, 92, 93-cü illərə qədər bu döyüşlərdə iştirak eləmişəm. Özüm Qarabağ müharibə veteranıyam. O ki qaldı, bizim mənim Şahbaz Quliyevlə aramızda olan bəzi yəni söz söhbətlərə. Bu söz... Bunlar xırda söhbətlər deyil, onu da deyim, bəli. Bəli, bu xırda söhbətdir. Bu söhb... Yəni siz keçmiş kəşfiyyatçısınız. Bəli, mən... Və siz birinci Qarabağ savaşında döyüşən öncüllərdən birisiniz. Bəli, bəli, bəli. Mənim... mən belə bir sual verim sizə. Bəli, demək ki, torpaqlar işğal olunandan sonra, ümumiyyətlə, bir Kəlbəcərli olaraq, Kəlbəcər ərazisində çox yaxından bələdsiniz. Və o Kəlbəcərə siz ümumiyyətlə səfər etmişdinizmi? Bax, bu əsir düşməmişdən öncə, yəni əvvəllərdə həmin torpaqlara ziyarət etmişsinizmi, səfər etmişsinizmi? Mən 773-ün kəşfiyyat qrup, yəni komandir olmuşam. Mənim kəşfiyyat sahəsində çox böyük nailiyyətlərim olub. Bu əsasən Cəbrail ərazisində olub. Demək olar ki, bütün Cəbrail ərazisində 90-cı, 91-ci, 92-də olan döyüşlərdə kimlər döyüşüb, bu insanlar hamısı məni tanıyır. O devirdə Respublikanın müvəqqəti baş prokuroru cənab Murad Babayev bu mənə şəxsi pul mükafatı olub. Keçmiş Daxil İşlər Naziri İskəndər Həmidovun şəxsi silah yəni mənə bağışlayır. Yəni, çox nailiyyətlərim olub. O ki, qaldı Kəlbəcərə bələdçiliyim. Bəli, mən əslən Kəlbəcərliyəm. Yəni, baxma ki, Kəlbəcərliyəm, Kəlbəcəri yaxşı tanıyıram. Bu, başqa söz şeydir. Ancaq Kəlbəcərə getmək,
Kəlbəcərdə kəşfiyyat aparmaq bu tamamilə başqa bir şeydir. Yəni heç bir Kəlbəcəri, belə deyək, Kəlbəcəri dəqiq tanıyan Kəlbəcəri mən qədər Kəlbəcərdə kəşfiyyat apara bilməz. Çünki buna insanda bir necə deyərlər bir yəni başarı olmalıdır. O hərbi sirlərdən Ermənin harada olan postlarından başı çıxmalıdır, xəritəni dəqiq bilməlidir. Və buna görə də Kəlbəcər işğal olunandan sonra mən həmişə yəni Kəlbəcər haqqında çox fikirləşirdim. O dövrdə Ulu Öndərin bir sözü mənim hələ də xatirimdədir. Dünya Azərbaycanlıların həmrəlik günündə dedi ki, kimliyindən asılı olmayaraq hər bir azərbaycanlı işğal olunmuş ərazilər uğrunda mübarizə aparmalıdır torpaqlarımız uğrunda. Və mən də elə həmin o sözdən sonra qərar aldım ki, mən də yəni bir kəşfiyyatçı kimi öz mübarizəmi aparım. Belə də Kəlbəcərə 98-ci ildə Yevlaxlı əslən Kəlbəcərli olan şəhid atası Hidayət Abdullayevlə getdim. Sonra qazi Yevlağın qoyun binəsindən olan Rəfi adlı qazi ilə getdim. Hal-hazırda sağdır, işləyir, Beyləqanda şofer işləyir. Yəni əvvəlki səfərləriniz? Bəli, birinci getdiyim səfərlərdir. Sonra mən bu Rusiyada bu Şahbaz Quluyev ilə rastlaşdım. Bunu döyüb orada yəni pis vəziyyətə salmışdılar. Mən də gəlib Kəlbəcərə getməli idim. Özümlə götürdüm. Belə ki, gəl da mənlə gedək. Bundan əvvəl 2014-cü ildə olan səfərinizdən qabaq siz Şahbaz Quluyevlə Bəli, bəli. Bəli, bəli. Yəni bundan əvvəl səfərlər olub sizin. Bəli, bir dəfə. Bir dəfə. Nə zaman? 2005-ci ildə mən Şahbaz Quluyevi özümlə bərabər aparmışam Kəlbəcərə. Yəni ona görə ki, yox, orada erməni öldürək, orada nəsə olunsun. Məndə adi of silahı olub. Şahbaz Quluyev də 5 mişok götürüb. Yəni yükü, yeməyi, produktu götürməkdən ötəri. Mən onu özümlə götürdüm və biz getdik. Orada da mən bir hadisə baş verdi. Yəni bu qorxdu, qaçdı, bədəni şişdi, tamam allergiya verdi. Mən bunu halçayla, bir də bir butulka araq var idi, oradakı ələ keçmişdi. O arağı içirtdim, bunu soyuq suda suya saldım, sonra cır halça yedirtdim, bunu allergiya verdi qorxuda. Və mən qərarı aldım, bunu orada təriflədim. İndi siz o tərifə yəqin ki, baxmışsınız. Burada bir sual verildi ki, siz Şahbaz Quliyevi, belə deyək ki, döyüşçü yoldaşı və partizan kimi. Bəli, indi siz o döyüşə onu, yəni o sözü siz dəqiq fikir verin, görün o sözün motivi də, o nə mənə, nə cür deyir də. Bir o var ki, məsələn, konkret deyirsən, mənim döyüşçü yoldaşım Plançat, bir o var deyirsən, mənim döyüş yoldaşım Şahbaz Quluyev, qara canavar, nə bilim nə. Mən onun qaçdığına, lağama ilə ona deymişəm. Bugün onun bayrağı eləyib əlindəki, bu çox güclü bir kəşfiyyatçı olur, mən bunu deyim. Yox, onun könlünü alırdım orada. Çünki adam pis vəziyyətə düşmüş. Onu mən vicdana and olsun, alça ilə sağaltdım. Allergiya vermişdi, bütün bədəni qorxuna. Dedim, sağ nə olur, niyə şişdin? Deyir, məni ilan çaldı. Dedim, hanı soyun görüm? Dedi, çaldı da çaldı. Bildim ki, qaçmışdı, yer meşədən tapdım onu, tutdum mən. Yəni, belə ondan sonra mən bu adamı öz səfərlərimlə araladım. Sonra mən 2007-də getdim, tək iyun ayında, mənim videom var, özüm çəkdiyim video. 2007-nin sentyabrında başqa iki yoldaşla getdim. Sonra 2009-da getmişəm başqa yoldaşla. Sonra getmişəm 2010-da. O vaxt starş leytinant idi, o da Kəlbəcərli idi. İndi polkovnik kimi şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Anar Əliyevlə. Onda o starş leytinant idi, Kəlbəcərli idi. Yəni sizin 2014-cü ilə qədər Kəlbəcərə etdiyiniz səfərlərdir. Bəli, bu hamısı o səfərlərdir. Axırıncı səfərim də burada videoda var. Qısa idi, ermənilər yol açırdı. 2000 o
şəhid oldu. Neydi o? Mübariz şəhid olanda, bax, həmən vaxtı, mən onda da Kəlbəcərdə olmuşam, o çəkilişim var, indi onu sizə də verirəm. Orada dağda ermənilər böyük Hinal dağlarına üzübəri yol açdı. Bəli, bu axırıncı... Böyük Hinal dağlarına üzübəri yol açdı derkən, hansı ərazidən? Kəlbəcərin ərazisindən, Seyidlər Cəmillidən ermənilər maşın yolu açıb, yenirdi Lev çayına. Texnik işləyirdi, mən onu orada çəkdim. Hansı ərazi? Yəni, Azərbaycanın başqa hansı bölgəsinə doğru? Ancaq Daşkəsənə doğru. Daşkəsənə qalxmaq üçün. Bəli, o axırıncı onda oldu. Və bir də axırıncı gedəndə 2014-cü ildə mən Sulçayını, yəni bizi belə götürəndə Şahbaz Quliyev tanış elədi Həsənlə. Belə maraqlandım, bir iki ay yəni müəyyən söhbətlərimiz oldu. Gördüm Həsən çox belə vətənpərvər, yəni bu işə meyilli bir adamdır. Cavan oğlandır onun ailəli. Yəni, Həsən o üçüncü şəxs ki var. Onu siz tanıyırdınız. Həsən oldu. Mən, yox, onu məndən Şahbaz tanış elədi. Şahbazın vasitəsi ilə mən tanış oldum. Nə zaman? 2014-cü ildəki? 2014-cü ilin, bəli, mart ayında. Mart ayında, 2014-ün mart ayında mən Həsən Həsənovla tanış oldum. Deməli, mart, aprel, may, iyun. 3 ay müəyyən əlaqələrimiz oldu, görüşümüz oldu Bakıda. Belə qərarı aldıq ki, yəni o da vətənpərvərdir, dedi mən də səninlə Kəlbəcərə gedim, sonra bizim planımız var idi, biz Cəbrailə gedək, Şuşaya gedək, bütün Qarabağ, Xan kəndinə, həm də gördüm Həsən idmançıdır, belə vətənpərvər oğlan, Rusiyada olmuyor. Yəni... Bəli, belə bir sual verim, bu qədər siz səfərlər etmişsiniz, bu səfərlərdən Azərbaycan dövlətinin qurumlarının, dövlət qurumlarının da xəbəri olub mu? Yəni buna görə siz... Hansı bir xəbərdarlıq almışsınız mı, bir məsuliyyətə cəlb olunmuşsunuz mu? Yəni, ən azından işğalda olan torpaqlarımız idi. Bəli, 1998-ci ildə mən Kəlbəcərə gedib gələndə məni həbs elədilər. İlk dəfə gedib gələndə mən həbs olundum. Onda çəkiliş etmişdiniz? Yox, onda kamera yox idi, şəkilləri çəkmişdim. Yox, yox, yerləşdirməmişim. Sadəcə olaraq müəyyən adamlar, elə o da öz yerim Kəlbəcərlilər, o şəkillər elə bil ki, kimisə anasının qəbridir, kimisə qardaşının qəbridir, əl altından vermişdilər yəni polisə. Polis də bunu verdi. Harasa sonra gəldilər məni həbs elədilər, 7 sutka mən həbsdə yatdım. Çox təəssüflər olsun ki, o vaxtı həmən o zamlaçan var idi. Allah yarov idi, nə idi familiyası belə. Bu insanlar Kəlbəcər haqda, Qarab haqda, bax, haqda yox. Ancaq Qızıl haqda bu insanlar məni bir həftə həbs etdir. Deyim, ora getməyə görə yox, Qızıla görə. Güya mən gedirəm oradan kilolarla. Bunlar eşitdiblər ki, Kəlbəcərdə Qızıl mədəli var, Qızıl gəlir. 7 sutka mən yatdım. Sonra general var idi, Müdafiə Nazirinin Şəmkir rayonu korpus komandiri idi, Daşkəsən zadıcə. Mənə bunun yanına apardılar. Bu, mənə bir yaxşı söz dedi. Dedi ki, gəl mən sənə pul verim, sən çıx get Rusiyaya, ora-bura. Yaşamağın, dedi, üç növü var. Biri var, yox, ölməyin də üç növü var. Biri var, yəni özün... Ölürsən, biri var, öldürürlər, biri var, nə bilimlər. Nəsə, belə mağa bu yol göstərdi ki, sən kimsən belə Kəlbəcəri. Onlar da mən, yəni, getdim Rusiyam, orada Rusiya vətəndaşlığını belə də götürəndə elə pulla orada müəyyən Kəlbəcərlər var idi, onlar köpək elədi, qəbul elədi, uzun meşədə işlədim. Ancaq öz inadımdan əl çəkmədim. Demək olar ki, təkrar yenə qayıtdım, gəldim Kəlbəcər. Davam elədim Kəlbəcər getməyəm. Belə bir sual vermək istəyirəm sizə. Siz dəfələrlə, demək ki, işğal altında olan Azərbaycan torpaqlarında Kəlbəcəri səfər etmişsiniz və çəkilişlər də etmişsiniz. Bu səfərlərin məqsədi nə olub ki, Şahbaz Quliyev indi bu səfərləri baş nazirin, o vaxtki birinci mavini
Əli Həsənov tərəfindən təşkil edildiyini iddia edir. Bilirsiniz, Şahbaz Quliyev belə götürəndə küçər qaşqın komis sədi olubsa, semet tutublarsa, ha, deyir ki, Əli Həsənov hökumətin əleyhinə işləyirmiş da, erməniyə işləyirmiş. Bunlar hamısı, yəni Əli Həsənova görə o Səbuhi Rəhimli var orada, onun uydurmasıdır. Bunlar görür ki, Əli Həsənov işdən çıxıb, elə başa düşürlər ki, Əli Həsənovu prezident işdən çıxardı, belə deyəndə Əli Həsənovu tutacaq, ya nəsə Əli Həsənovdan pul qopartmaq istəyir. Yəni bu yolda, bax, belə bir cığırla gedir. Yəni bunu təşkil edən o Əvəz Zeynallıdır, o Səbuhi Rəhimlidir. Gəlin elə bir məsələyə qayıdaq. Dəyərli tamaşaçılar, kanal bir izləyiciləri, bizim bu çəkilişimizi daha çox bəyənin, paylaşın ki, bax, bugün Dilgəm Əsgərov və Şahbaz Quliyev arasında olan bu konfliktlərə bir aydınlıq gətirilsin. Çünki siz 3 nəfər olaraq səfərdə olmuşsunuz və belə deyək, əsir düşmüşsünüz. Ancaq bir nəfər Həsənov ölüb və ya öldürülüb. Öldürülüb. Hatta da biz danışacağıq. Şahbaz Quliyev demək, internet media kanallarının birində qeyd edib ki, yəni canlı yayında qeyd edib ki, verilişlərin birində. Demək, həmin vaxt Dilgəm Əsgərov polis tərəfindən saxlanılmışdı. Və demişik ki, onu azad edin ki, o bizlə geçsin. Ümumiyyətlə, siz həmin ərəfədə, yəni söhbət 2014-cü il tarixində hansı aydaydı siz səfər etdiniz? İyun. Hə, yay aylarında. İyun ayında səfər edən zaman siz ümumiyyətlə polis tərəfindən saxlanılmışdınız mı? Və onun xaişi ilə mi siz azad edildiniz? Cinayətkarı buraxsınlar. Əgər mən cinayət eləmişəmsə, cinayətkaramsa. Və Əli Həsənovun keçmiş başnazirin keçmiş müavini Əli Həsənovun otağında. Əli Həsənovun otağında olub bu söhbət. Şahbaz Quliyev onun hamısını yalan danışır. Əli Həsənov heç kəsi nə buraxdırmayıb, nə məni, nə Əli. Mən 2-3 dəfə tutulmuşam. Məndə silah da tutublar, sonra bir dəfə də bir məsələ çıxdı bir yoldaşda. Yəni ki, mən tarix boyu siqaret çəkən olmamışam. Bir nəfər də bu çətənə söhbəti tutulub, orada mənim də adım hallanıb, polis mənə aparıb, onu da aparıb, araşdırma gedib, ona 3 il veriblər. Mən də, pardasa, 8 gün qalmışım. 8 gündən sonra aydın oldu ki, mənlik burada heç nə yoxdur, məni buraxdılar. Bir dəfə mənim o vaxt evimdə 93-də silah söhbəti oldu. Bəli, silah çıxdı. Çünki mən döyüşçüydüm, döyüşçünün evindən silah çıxmalı idi. Yenə araşdırıldı. Mən elə o buraxılmağıma görə cənab Ramil Usubova minnətdaram ki, yəni Ramil Usubov imkan vermədi ki, məni şərif qeyri-qanunlu silahla, tabelini tapançamla məni həbs eləmək istəyirdilər. Yəni polisin qaydası oldu da fırlayıb. Burada qərib var idi, Göyçəli Həsənov qərib. Göndərmək istəyirdi suqa. Məsələ getdi, şikayət elədim. Cənab Ramil Usubov o işə qarışdı. Yəni, məni azad elədilər. Yəni, Şahbazın, kimdir Şahbazın sözü ilə? Əgər mən cinayətkaramsa, yəni Azərbaycanda Şahbazın bir o qədər böyük avtoriteti var ki, Şahbazın sözü ilə cinayətkarı türmədən vururlar. Yaxşı, bəy, siz təbii ki, səfər edən zaman üstünüzdə silahlar olub da. Bəli. Bəs bu silahları hardan almışdınız və neçə silahınız var idi ümumiyyətlə? Bu kim silah, vermişdi sizə bu silahlar? Bu silahlar, bilirsiniz nətədir? Bugün də Azərbaycanda həddindən artıq çox silah var. Adi adamlarda, çobanlarda, müharibə olan devirdir, hamıda var. Bu silahları mənə Həsən rəhmətli, Həsən Həsənov dedi ki, çeçenlər ki, Çeçenistandan qaçmışdılar o vaxtı bu evlər Azərbaycana, yəqin ki, yadınızda olar. Demək, bunlar həmin vaxtı silahları keçiriblər bura Azərbaycana və sonra buradan, yəni bizim sərhəd bərkidildi, qanunlar dəyişdi, tamocun olar. Bunlar o silahları qaytara bilmədi. Həsən bana dedi ki, silah var,
Ha, bu silahları bir nəfərdədir, satır. Bunu vermək lazımdır polisə. Polis qeyri-qanuni silahı 1000 manat alırdı o vaxt. Deməli, bu 1000 manat verir, alır, aparıb qoyurlar zibilxanaya. Zvaniye almaqdan içəri belə bir oyun çıxardırdılar. Mən də Həsənə dedim ki, lazımdır. Nəysə uzun sözün kəsəsi, bunun biz qiymətini planlaşdırdıq ki, 4500 manat da bu silahlar satılır. Silahın qiymətidir. 3000 nə qədər mən kredit götürdüm. Yəni mən tutulandan sonra sağ olsun o icra hakimiyyəti Veysov var idi cənabları, o krediti ödəmişdi. 1500 manat da rəhmətli Həsən Həsənov kredit götürdü və biz bu silahları komplekt aldıq. 3 avtomat, 3 tane tapança, tramvay maşınla apardıq, getdik Kəlbəcərə. Həsən Həsənov bizə heç bir silah verməyib. Yenə silahları özünüz Bəli, almışsınız. silahı biz özümüz Tamam o almışıq. zaman. Gələk bir başqa bir suala. Demək, verilən zaman və sizlərlə Həsən Həsənov da var idi. Demək, necə oldu ki, əsir düşdünüz? Yəni, siz səfər edirdiniz, gəzirdiniz, bilirsiniz bununla bağlı kadrlar da var, çəkilib. Bəli, Kim bəli. çəkib o kadrları? Kimdə var o kadrlar? Də əlimdə, yəni də əlimdə, yəni faklar var. Onların hamısını mən videolarla özüm çəkmişəm. Faklar var. Onların hamısını mən videolarla özüm çəkmişəm. Bu gün də həmin videoların Hamısı daha hazırda bəli, YouTube şəbəkəsində var. YouTube'da da var. Özümdə də var. Müdafiə Nazirliyində də var, Milli Təhlükəsizlik Nazirliyində də var. Çünki mən onu çəkib gətirəndən sonra gizlin gedib çəkib gətirirdim. Ha, bir dənə para verdim, onun qohumu var, MTD işləyir, ya Müdafiə Nazirliyində. Özüm çıxıb gedirdim Rusiyada, bu gedirdi ora. Yəni bunların hamısı devlətdə var. Devlətdən gizlin, mən heç bir iş Bəs görməmişəm. necə əsir düşdünüz Ha, siz? indi onu deyir. Yəni əgər mən Kəlbəcərə gedirəmsə, Kəlbəcərdə çəkiliş aparıramsa, bunu nəyə görə aparıram? Kəlbəcərin azad olmağına görə. Mən Kəlbəcəri tək azad eləyə bilmərəm. Mənim bu gücüm çata, bunu devlət azad edir. Mən bu sahədə bizim hərbiçilərə müəyyən, yəni köməklikler eləyirdim. MTN işçilərinə, başqa yuxarı təşkilatlara ki, bax, erməni tikir, erməni körpü salır, erməni əhalini artırır. Əsir düşməyimiz belədir. Mən neçə adamlarla getmişəm, təxminən 20-yə yaxın belə adamdır. Hamısı da sağdır. Bir Həsənlə Anar Əliyevdən başqa, Allah rəhmət eləsin o ikisinə də. Qalanları hamısı sağdır. Görün bir dənəsinin səsi çıxır. Bir dənəsinin səsi çıxır. 20-yə 15-ə yaxın adamdır. Hamısı durur Tovuzda, Naxçıvanda, Bakıda. Görün o insanların bir dənəsi çıxıb nəyisə tələb eləyir mi devlətdən? Nəyisə deyir mi? Videolar var mənim. Faklar var. Ama mən Şahbaz Quluyevi bir dəfə dalıma salıb. Yük yüklüyüb aparmışam. 2005-də də bu belə deyil. Gələndə gedib mənim xəbərim ol. Mən çıxdım kirmiş Rusiyaya getdim. Bu gedib prezident aparatına çıxıb onda da. Bunu... Gəlin siz suala cavab verin ki, necə olub əsir düşmüşsünüz? Bəli. Bizim Yəni əs... orada nə baş verdi? Həmin Ərəfədə, həmin vəziyyətdə nə baş verdi? Çünki Şahbaz Quliyev həmin verilişdə iddia edir ki, Dilqəm Əsgərovun ucbatından biz əsir düşdük. Yəni belə ki, o hansısa bir erməni qadını ilə mi danışıb və istər-istəməz bizi də ələ verdi. Bax, belə bir söhbət Bilirsiniz, gedir orada. bizi kurtardık. Sual olmuş, sen hansı işi kurtardın? Hiçbir iş. Bak, biz 73 Kəlbəcər. Orada ne iş görmelidir? Ne inemelidir? Bunu ben bilirim. Ben eliyim. Ne Həsən orada bir adama daş atası diyor. Ne Şahbaz'da odluk yoktu ki, geçsin Ermeniye bir şille olur. Şahbaz ancak yük götürür. Yükçe göre onu aparmış. Biz gelmişiz.
o Qoturu dərəsi deyilən yerə. Orada indi mən sizə burada göstərirəm. Əvəz Zeynallı əli ilə də belə yekə belə hay salır Avropaya, Ermənistana xəbər verir ki, Dilqəm Əsgərov az yaşlı uşaq öldürür. Şahbaz Quliyev edir. Dilqəm öldürdü, o uşağı kim öldürdü? Yəni, bu sözün mənası Əvəz Zeynallı ermənilərə, Avropa məhkəməsinə iş vermək istəyir. Buradan ki, mən də çıxım heç dəni, məsələ, adamam, deyim ki, öldürmüşəm, yaxşı eləmişəm da. Tez Əvəz Zeynallı ötürsün ora, Azərbaycanı versinlər məhkəməsinə. Bak, burada yazılıb. Sambat Mexaoviç, 28.04.1987 qod Rajdeniya. Ha, burada var. 87-2014. Görün, neçə yaş eləyir? 27 yaş eləyir. Bəs, indi mən Əvəz Zeynallıya müraciət edirəm. Sən jurnalistsənsə, sən niyə belə səhvə yol verirsən? Yəni, uşaq dediyi şəxsin 27 yaşı. Ha, 27 var, sənət də məndədir, bunu da mən yazmamışam. Görürsən, bunun hamısında, ay Əvəz Zeynallı. Erməni peçatı var, erməni məhkəməsi var, Verxovnusud, Apulasyonusud, bunu erməni yazır. Erməni yazır ki, Mixail Sakanyanın 87-ci ildə olu, sən Şahbazla birləşib Avropaya iş ötürmək istəyirsən ki, uşaqdır. Hələ nabarud, başqa 40 yaş, qoca kişi eləmək əvəzinə iş verirsən. Bu yaraşmaz. Yəni, bu belə. Necə oldu əsir düşdünüz? Bəli. Əsir düşməyinizə əsas səbəb nə oldu? Biz gəlmişik Kəlbəcər rayonuna, girmişik rayonun içərisinə. Yəni, orada əsas söhbət, orada erməni korpusun komandiri dəmir turbadan uzadıb Kəlbəcərin üstündən hündür, uzaq belə bir özü üçün daça düzəldib. Yəni, əsas gedib ora, mənim məqsədim ora baxmaq idi. Bu da həmin gecə alınmadı. Yəni, getdi, orada hərbiçilər oldu bunun axıranası. Mən qayıtdım. Kəlbəcərdə hündür qaya var. Qayanın başında uçuq ev var. Evin içinə girmişik. Yəni, evin bir tərəfi elə bir ki, açıqlıq da aradan çıxmaq üçündür. Saat səxminən 3-4 olardı. Bu Şahbaz Quliyev mənə dedi ki, Həsən Həsənov fikir verir. Həsən dedi, bizə sarı 40-50 metr olar, bir araba. Mən tez avtomatı atdım yerə. Əlimdə tapança belimdə. Pəncərədən çıxdım yolun içinə. Təxminən bir 40 metr. 30 metrdən çağırdı ki, bəli, erməni qayıtdım bunlara, dedim ki, davay, 5 mişoku yığın, yavaş-yavaş buradan aralaşaq. Deməli, qayadan düşəndə 6 qayalıqdır, 300 metr aşağı, çaydan keçən kimi böyük uzun meşədir. Həsən yazıq veşləri yığdı, öz veşini yığdı, bana da kömək elədim, mən də ayrı veşim ağır idi. Birdən dedi ki, Şahbaz, dedim, Şahbaz necə olun? Belə çıxdı, dedi, Şahbaz qaçdı. İndi siz fikir verin. Həmin qayanın başından 500 metr, bax belə, üz aşağı tər-tər çayına kimi görsənir. Çaya qədər. Bu adam avtomatı əlində belə tutub. 180-dən qoyub üstə. Güllə kimi qaçır. Çığırdım daldan, aya dayan, aya dayan. Hələ maşın yolunu keçməmiş, buna daşaq. Xeyir olmadı. Həsənə dedim, tuş dalına... Güllələ. Qoyma qaç. Həmin vaxtda sizin bir əlinizdə, yəqin ki, bir kameranız falan bir şey vardı. Çəkdiniz mi bunu? Yox, yox. Həmin Mamet bizdə kamera var idi. Tez bir eşi yığmışdıq içərdə. Mən bilsəydim bu belədir. Bunun daldan qəşək, hara qədər qaçır, hamısını çəkərdi. Biz nə bilə? Mən dedim, yəqin qorxdu, qaçdı. Çünki bunun xasiyyətidir. Bu adam. Yaxşı, ilk dəfə, bir dəfə də dediniz bayaq. Bəli. Əgər belə isə, niyə ikinci dəfə? Bax, indi... Adama, yəni Şahbaz Quliyevdən siz səfər etməyə. İndi oraya onu da deyəcəm. Bu adam qaçdı yendi tər-tər çayına. İndi mən orada çəkiliş aparacaq yaxın vaxtlarda. Haradan qaçıb, hara gedib. Gedib çayın qırağına, xanım. Çay çəkib. Çayla maşın yolu meşənin arası 30 metrdir. Bu meşəyə girməyib.
Çolun qırağı ilə maşın yoluyla gedib üstdən görüşən ferma var. O fermanın şəkli məndə var. Ermənilər orada şəkil çəkdirirlər. Gedib həmin fermaya. Qabağına 3 dənə uşaq çıxıb. Malada uşaq. Qoşulub həmin o uşaqlara. Gedib girib fermaya. Siz fikir bilir. Hamısı burada. Sivil titeli ermənilər. Hamısını burada yazıb. Məhkəmədə də gir. Gedib girib ora. Orada nə deyirsə yaxşıdır. Mən Azərbaycandan gəlmişəm. Qızıl var. Kirbi. Qızıl yeri bilir. Həmin o məhkəmə sənədlərində var, hə? Bəli, bəli, hamı burada, sivili tellər hamı çıxdı orada da danışdı. Özü də məhkəmədə də danışdı. Azərbaycanda da bilirlər onu məhkəmədə. Gedişatına baxırdı, indi çox adam rus dilində bəndə olmur, yaddan çıxır. Orada ruslara, ermənilərə deyib ki, qızıl var. Meşok gətirin, gedək qızılı bölək. Məndə fikir ver. Erməni də bağlı. Bu da götürüb erməni zəng eləyib atasına. Erməni oradan atası da, arvadını da götürüb, bir də bir qoşarlı. Fikir ver. Bu da yenib gəlib Şahbazın yanına. Gəlib Şahbazın əlində avtomatı görəndə bu erməni silahı qoyub yerə. Şahbaz da deyib, burada nəyə gəlirsən, nəyə gəlmirsən? Deyib, Azərbaycanlıyam, gəlmişəm bura, burada qızıl var. Hə, meşok gətirin, gedək. Bu da oğluna deyib ki, getib meşoku gətir. Ferma, gedib bir dənə 50 kiloluq meşok gətir. Şahbaz meşoku görəndə, indi siz baxın. 50 kiloluq meşoku görüb, deyir ki, yazır ki, 10 skazal nə deyə, tam malavadır, balacadır, yekə meşok gətir. Bu, işi, bu iş vermək üçün bu planıdır. 50 meşok qızıl sahib əsə eləmir, deyir. Erməni deyir ki, mən sıra başa düşdüm ki, bu adam yalan danışır. Oğluna deyib ki, hə, qızılı verin, bana at verin, mən də sizə qızıl verim. Erməni deyir, mən yazır burada ki, oğluma dedim ki, ara, idi, nisi at, fikir ver, nisli at. Atı, at sözünü deyir, Azərbaycanca dedim ki, qobu başa düşsün. Qalanın yarısını rusca deyib, deyib, ara, idi, nisli at, get atı gətir ki, bu tupoy atı başa düşsün. Bu da hə, sevilir, bu dəfə erməni deyib ki, erməniyə deyib ki, masu ver. 2 litrlik puturkanı doldurub veriblər. Bunu hamısı buradadır, bu buradadır. Bax, bunun için. Məhkəmə işləyir. Bəli, bəli, hamısı burada, priqı burada yazılıb. 2 litrlik kapron puturkanı doldurublar suyla. Veriblər buna. Bu adam götürüb o suyu içib, puturkanı erməniyə qaytaranda qarikə. Qarik deyib ki, balacı naziyemdir. Erməni də qorxusundan buna əl atmırmış. Bu putulkanı əyilib yerə qoyanda o bir erməni qalxıb burdan mın boynunda alına bir dənə deyə yumruq vurdu. Şahbaz nakaz oldu, özündən getdi. Qollarını bağlayıb, bu dəfə əlavə 2 nəfər polis gəlib, Niva ilə, ovşim, Niva'ya qoymamışdan burada, hamısı buradadır. Orada deyir ki, Şahbaz Quliyev, sırası soruşurlar ki, neçə nəfərsiz? Deyir, on bak qazal, qazal. Adil Riyadan Bozlu Reçki. Bir nəfər, bəli, yanımda çayın qırağındadır. Fikir ver. Bu Həsənin yendiyini görürmüş. Görüb Həsən çayın qırağında. Yaxşı, sən Həsənə niyə yaxın getmirdin? Gördüm ki, Həsən gəlir, gedəkdən Həsən. Ftaroy deyib, Askerov, Astasana verir. Askerov yuxarıda düz deyir. Mən yuxarı qayanın başından gözlədim, görürüm Həsən bunu tapır yoxsa yox. Həsən yenidir çayın qırağını gəzdi, tapmadı. Bu çaydan kolun içi ilə qaçıb gedib girib fermiyə, dalınla meşiyə, gördüm getdik, gəldik, tapışdıq. 2 dəfə də müasirəyə saldırar, bizi tutamadılar. 3-cü də bu neytrallıqla, yəni rəhmətli Həsən orada başından vuruldu. Burada ya... Bəy, mən istəyərdim ki, internet tez-tez burada internet xətaları olur. Ona görə də dəyərli tamaşaçılar, təşəkkür eləyirəm sizlərə ki, ən azından 787 nəfər, 800 nəfərə yaxın şəxslər izləyirlər bizi. Bəyənməni daha çox edin ki, ən azından daha çox insanlar bu məsələlərdən demək, xəbərdar olsun. Ancaq biz bəzi məsələləri, bəzi faktları,
isə başqa bir zamanlarda da yenə efirə verəcəyik. Kanal 1-in efirində olacaq, gözünüz bizdə olsun. Mən istəyərdim ki, ümumiyyətlə, bəzi şeyləri deyək, amma bəzi faktlar isə internet xətaları olduğu üçün biz bunları sonra kadr kimi çəkib, dəyərli Kanal 1 izləyicilərinə çatdıracağıq. Mənə əsas lazımdır, Həsən Həsənov necə öldürülüb, kim tərəfindən öldürülüb? Bəli. Bu məsələ... Yəni, bu sizin gözünüzün qarşısında olub, Həsən Həsənov öldürülən. Yox. Bu, bəs necə məlumatınız var? Mən deyəcəm. Burada Şahbaz Quliyev Həsənin qəbirinin üstə gedir. O videoda var YouTube-da. Gedib Həsənin qəbirinin üstə, orada deyir ki, Həsən bana vəsiyyət elədi, mən onun vəsiyyətini yerinə yetirəcəm. Vəsiyyət kim eləyir? Ölən adam eləyir də. Artıq görülür, vəsiyyət eləyir ki, bu işi belədir. Bu birinci fəal. İkincisi, burada sənətdə, Rişenya suda, hamısında var. Qırmızı xaç komitəsi orada olub, insan hüquqları olub. Şahbaz tutulub ayın 8-i. Həsən Həsənov tutulub ayın 11-i. Mən tutulmuşam ayın 14-ü. Şahbaz Quliyev xalqı, hökuməti, milləti, Həsənin qohumuna qirəbəsini allatmaq üçün görün nə deyir. Mən KPZ-də idim deyir. Gördüm ki, Həsən Həsənov yaralı, budundan yaralı gəldi mənim qapımın ağzından keçdi. Siz bunu türmədə olan hüquq mühafizə orqanlarının birinə sual verin, görün. O türmənin qapısından elə bir yer varmı ki, sən kalidordan keçən adamı görəsən? Elə bir şərait varmı? Tembi olub Qarabağda, Şuşa türməsində. Oradan heç yer görükmür. Bu ikinci yalan. Üçüncü, Həsən Həsənov ayın 11-i axşam öldürüləndə, xanım, Qırmızı Xaç Komitəsi Azərbaycana məlumat verir. Azərbaycanın hüquq mühafizə orqanları, tutaq ki, Milli Təhlükəsiz Naziri, Azərbaycanın insan hüquqlarının o sədiri, Azərbaycanda olan Qırmızı Xaç Komitəsi, bunun hamısını bilir Həsən nə vaxtı. Belə çıxır ki, mən həmin vaxtı dağdan gəlmişəm Xan kəndinə, gecə pəncərədən girmişəm, Həsəni öldürüb qayıdıb getmişəm. Xeyr, bu belə olmuyor. Bizim tutulma aramızda 4 gün vaxt var. Həsən Həsənovla tutulan kimi Şahbaz Quliyev üzləşdiriblər. Həsən Həsənovu mən məhkəmədə lüt ana bülbül. Və belə şəkili var idi. Ermənilər çəkmişdi, fakt idi da. Yəni ki, bıçaqlanmayıb, qulağı kəsilməyib. Yəni orada insan hüquqları, Qırmızı Xaç Komitəsi hamısı ona bu. Məhkəmədə bizə göstərdilər. Həsənin sol qılçasından baldır deyilən yerdən 2 güllə yeri var idi. 5.45 ilə, 7.62 yox, 5.45 ilə vurulmuşdu. Pilot Həsənin başının düz bu orta hissəsindən bir dənə belə şıram var idi. Demək, ermənilər nə eləmişdi? Həmin Həsənin o şəkilini böyrünə qoymuşdular, bir dənə əzilmiş makarın patronunu. Mən orada sual verdim. Advokata ki, bu patron nədir? Sonradan Qırmızı Xaça da mən dedim. Ermənilər məsələ qoydu ki, güya, bura Azərbaycana da məlumat vermişdilər ki, güya Həsən Həsənov özün güllə ilə vurub. Mən onu orada da, Qırmızı Xaça da, insan hüquqlarına da subut elədim ki, yalandır. Həsən özün güllə ilə vurub. Həsəni başından vurub öldürüblər. Çünki, baxın, İnsan özünü öldürmək istəyirsə, Həsən yaralı olur. Tutaq gözünü vurmaq istəyir. Bunun bir əli olub qılçasında, yarasını tutub. İkinci əli, bura atardı, belə udobunu çıxartdın, tap bura vurdun. Ya və yaxud ağzını atdın, və yaxud del atdın, ürəyini atdın. Bu əl tapançayla belə çönüb, düz başın ortasından, güllə buradan dəyməyib, başının ortasından belə cızıb, belə ata bilməz. Başından vurulub, yoxsa ayaqlarına? Yox, iki güllə ayağında olub. Həsən yaralı olub, Həsəni yaralı tutublar. Başından küt alətlə vurulub. Bəli, başından, Həsənin başından küt alətlə vurulub. Bunu da vuran Şahbaz Quliyev. Bunu Şahbaz Quliyev. Çünki Şahbaz Quliyev... Şahbaz Quliyev, ümumiyyətlə, Həsən Həsənovu
nə zaman, kimin yanında onun başına vurub? İndi mən danışacağım. Burada bu, bunun qayda qanunu var da, bu plen düşməyin qayda qanunu var. Deməli, Şahbaz Quliyev tutulub, dalıyla Həsən Həsənov yaralı gəlib, ermənilər sırazı bu iki nəfəri üzdəşdirirlər. Görünür ki, mən işin gedişatından ermənin prokurorun əlində başqa heç bir fakt yoxdur. Həsən Həsənovun boynuna heç nə qoya bilməyiblər. Nə Dilqəm Əsgərov, nə kimsiz, nəçisiz, kim göndərib, nəyini bu aydın oldu. Çünki əgər Həsən Həsənov desəydi ki, orqanizator Dilqəm Əsgərovdur, Ermənin deyirdi ki, qardaş, Həsən Həsənov ölməmişdən qabaq, bu deyə ha, səsini də yazmışıq. Deyirdi ki, orqanizator Dilqəm Əsgərov, Həsən Həsənovdan bir kəlmə mənim haqqımda getmək haqda söz ala bilməyib. Pilus Həsənin qoluna qandalı vurub, mantrof qanı verirlər Şahbaz canlərlə. Şahbaz da vurub, bunu öldürüb. Bu epizod mənim başıma gəldi. Gətdilər, bizi üzəşdirdilər. Mənim qoluma qandalı vurdular. Düz 15 nəfər. Qardaşımın ruhuna and olsun, altta üstə demirəm. Bizi üzləşdirdilər, 15 nəfər başladı məni təpiklədi, yumruqladı, döydü, ağzım, burnum, düşdüm pis vəziyyətə, dizlərim gəldi yerə, nə qədər çalışdım, durdu, oturdu, Şahbaz irəli geri durdu, 2 dənə amurdan yumruq qoydu. İndi orada deyirdilgən hökuməti satdı, mən ona görə vurdum. Dilim tutartmaz, dedim, sən niyə məni vurursan? Mənə rusca cavab verdi, ni priznayorsa, priznabay tvoy vino. Ticə orqanizator, ticə rujdal, ticə ubil, ticə etiqelər, etiqelər. Rubinkanı verdilər əlinə. Hələ əsirlikdə oldu. Bəli, hələ birinci gün üzləşdirirlər hələ bizi. Başladı məni döyməyə. Rubinkanı verdilər əlinə. Qoluma vurdular qanlar. Bir dənə buradan qoydu. Söh, nasimert uzandım yerə. Mən ki, gətdilər kepeziyə, sürüdülər, gətdilər, soyuq suza qoydular başıma, həkim gəldi, burnumdan, qadımdan qan gəlir, tez, həm də qorxurdular. Həkim zat çağırdılar, o da erməni vardı, belə baxdı, dedi, ay, kto izbili o, apiyyət, Qarabağ erməni. Erməni bir dedi, Şahbaz Quliyev. Dedi, eti, yüce çıxıb koridora, qapı açıq. Dedi, eti, Pidaraz Adnova ubil, tiperi onu koçutuflara ubil, da. Girdi şəri, mən onun mələdçini eşitirdim. Verdi başın gözün, yumruğun qabağına. Ki, ay, şərəfsiz dedi. Fikir verə, erməni yaxındır. O səni döymür, amma sən vurub onu öldürürsən. Sən onu öldürürsən, vurursan ki, biz problemə düşər. Bilirdi. Qırmızı Xaçın özü də mənə dedi ki, ehtiyatlı olun. Sonra, bu başlıq ərzə yazıb ki, mən salın dedi, yəm əskər olun yanına. Mən də ərzə yazdım, atqaz elədim. Həmin, mən bu işi bilirəm. Ola bilsin ki bunu. Həkimxanada olduğunuz zaman. Bəli, ola bilsin ki bunun fikri var idi ki məni yəni öldürsün, onda cəsarət yox idi. Yəni məni görəndə Bakıdayamsa o qaçır Lənkəranı keçəsidir. Onda elə qeyrət yoxdur ki ortaya. Onun ki odur qolun bağlayıb dubinkalayasa. Orada da durdu başqa bir erməninin üzünə. Ondan sonra bunu pis günə qoydular. Başladılar kameraları gəzdirməyə. Ondan sonra gecə yenə qurban olsun bana, ürəyim götürmədi. Qırmızı Xaça gizlincə dedim ki, bunu axşam hamı gedəndən sonra çıxardırlar, salırlar o kameraya, o iç səsi buraxır, nə bilim, orada nə iş görür. Təzdən bunun qapısına 2 kıfır vurdular. Qırmızı Xaç getdi, Yerevanda danışdı ki, belə bir haqqıysa bunun qapısına 2 kıfır vurdular. Birini nəşərin ütürmə özü götürmüşdü. Ki, əgər bir hadisə olsa, lom salıb qırarsız da. Çünki ölsə, içsə, yox, olmasa heç kəsin ixtiyarı yoxdur qapı. Durdu orada, getdi erməni də satdı. Erməni gətirdi buna, çörək verdi. Kartopu qızardır, türəmişdi, gecə. Gizdin saat 12-də gətirir, 3 dənə qızarmış kartopu. Mənə verir, üçün də buna verir. Sigaret verir, bizi oğurluyur. Bunun o qapanlı kəndindən aydın var. Erməni o aydını tanıdı ki, hə, bu... Qapınıdandı, bu da dedi, yalandan dedi orada, aydın daimdir. Bu erməni də bizə hörmət elədi. Sigareti tutdular, mən bu oyunumu almadım, dedim Musur yeşiyinlə. Buna deyən kimi sigaret sakin, dedi, bax buyur, dedi, bu erməni. Durdu erməninin. Şahbaz Quliyevdən gedir, hə? Bəli, Şahbaz Quliyev durdu həmən.
Aydın'ın dostu Kamo adında ermənin yüzünə. Kamo onu da koluna qandalı vurdu, Nazor. Dubinka ilə döydülər. O da çıxanda dedi ki, Aydın'a deyilən ki, bacın oğluna haram olsun. Onu yedirtdi, mənim yüzümə durdu. İndi gəlib burada başqa söhbətlər edir. Həsən Həsənovun da ölümü var, belə oldu. Yaxşı. Belə bir sual verim sizə. Siz əsir düşəndən sonra, təbii ki, sizin məhkəmə prosesiniz başladı. Ümumiyyətlə neçə il həbsxana həyatı yaşamışsınız? Deməli, 5, 1 il Xan kəndində həbsxanada olmuşsunuz. Yox, istintakda olmuş. Məhkəmə. Saxlama. Bəli, onların o KGB-sinin padvalında 6 il, 6 il 7 ay yatmışıq da belə. 6 ilində olmuşam Şuşa türbəsində. Adını oşun kamerada. Bax, belə bir sual verim. Ən azından bax, bu həbsxana divarlarında, həbsxanada olan zaman siz sizə ümumiyyətlə belə deyək, təziqlər, işgəncələr, təhqirlər olubmu? Yəni, ən azından Azərbaycanlı idiniz. Bilirsiniz, ola bilsin ki, 90-cı il olsaydı, məsələ olardı, o bir il ki, Xan kəndində istintak vaxtı ki, var idi, orada oldu. Döydülər də. Şahbaz Quliyev yalandan ifadə verdi ki, burada da var. Dilqəm Əsgərov polkovnikdir, hamısı burada var. İndi siz təsəvvür edin, iki nəfər tutulmuşsan, biri dirənir o birinin üzünə ki, bu polkovnik olub. Ümumiyyətlə, sizin rütbəniz nə olub? Heç nə, Sercan. Burusun Sercandır. Bu adam dirəndi ki, Dilqəm Əsgərov 773 nömrəli reydi bu batalyonun komandiri olub, polkovnik. İndi siz təsəvvür edin. Ki ondan sonra mənim qara günlərim biraz da artdı. Apardılar məni toka verdilər. Aha, davam edin. Apardılar 3 dəfə məni toka verdilər. Sonra aydın oldu ki, mən Rusiya vətəndaşıyam. Rusiyadan da pros elədilər, siz fikir verin. Mənim vayenli biletim. Orada propiska olanda oradan onu gətirdirdilər. Ki axır ki, çox belə şeydən sonra bildilər ki, hə, mən polkovnikdə öyrəm. Sonra, yəni, bilirsiniz, Şahbaz mənim üzümə durur, mən də boynumu almıram. Axı, nəyi boynumu alın? Şahbaz deyir ki, mən güya o 20 uşaq ki deyir indi orada, Əvəz Zeynallı ilə Şahbaz, Səbuhi Rəhimli elədiyi uşaq var. Şahbaz deyir ki, burada yazılıb. Mən Dildiyəm Əsgərova dedim ki, sən onu öldü bə. Deyir, ma dedi ki, tuva kişki tonqi, sənin bağırsağın gövdəkdir. Çox, sən Erməniyə yazığın gəlir, fikir ver. Burada deyir, hamısı bunun içindədir. Deyir, dedi, Erməniyə yazığın gəlir. Çox, bununla da erməni məni 57 kilo elədilər. 110 kilo çəkidən mənim şəkilim var. Qırmızı xaç çəkib göndərib. Mən oldum 57 kilo. Bu gün son moment idi. Allah canı sağ eləsin, bizim elə bax bu Əli Həsənov yox, bir ayrı Əli Həsənov da var idi Pamon, prezident aparatında, Əli Əhmədov idi, kim idi. Sonra prezident administrasiyasının nədiri var, o vaxt Xarici İşlər Nazirinin sədri idi. Onlar qırmızı xaç yəqin məlumat vermişdi, orada məsələ qaldırdılar ki, acından ölür, ona niyə yemək vermirlər, ermənilər töküldü Yerevandan belə hamı gəldi ki, bəs sən bu informasiyanı kim verib? O insan hüquqlarının sədri də baxdı, dedi, fakt ölür də bu, düzdür, düz veriblər də, bunun ücə son məqamıdır. 3 kilo darıqladı, bu getdi. Təzdən spisok tutdular, o Allah, Laris Allah verdi, ama dedi ki, səncə, səni niyə belə müdafiə edirlər, dedim, kim edir, onda o dedi ki, Hikmət Hacıyev, Əli, amma Əhmədov idi deyəsən, yoxsa Əli Həsənov idi, yəni prezident aparatından idi. Yəni, onlar deyir ki, orada şey eləyir ki, orada acından ölür, belə eləyir, yemək verilmir. Sonra başladılar, qırmızı xaç özü siyahı tutdu, dedi, bunun yeməyi bizdik olacaq. Onda orada qırmızı xaçdan bir nəfər vardı, o məlumat vermişdi Bakıya. Yəni, bu...
Böyle. Ümumiyyətlə, Şahbaz Quliyev niyə bu qədər sizə qarşı ittihamlar irəli sürür? Niyə bu qədər iddialı idi ki, yəni Bilirsiniz. sizi xalqın gözündən salsın? Nə idi səbəb? Sizin aranızda ümumiyyətlə olan bu Bizi qarşıdurmanın əsas satqınçılığıdır. Biz hələ samolyotdan düşəndə, mən onda orada hamı maskalı idi, prezident aparatından da yoldaşlar var. Söhbət əsirlikdən Bəli. Azərbaycana Gələndə, biz elə göndərildi. ki gəldik hospitala, bizi həkimlər müayinədən keçirəndə, Şahbaz Quliyev bana dedi ki, şimdi biz nə deyək? Elə deyək ki, ikimizin də sözümüz bir yerə gəlsin. Fikir verin o. Mən buna dedim ki, mən heç nə gizlənmərəm. Nə var düzün? Mən yalandan, yalan söz danışıla bilməz. Çünki bizim bu, tutaq ki, belə götürək də MT ya hüquq mühafizə orqanları orada gedən proseslərin hamısını dəqiqliklə bilirlər. Mən nə demişəm, Şahbaz nə deyib, məhkəmə nə cür olub? Hamısını bilirdilər. Onlar bilməmiş ola bilməz. Mən yalandan neyse yalan deyim. Yaxşı, onda bax, yenə Ama bununla da bizim Şahbaz'la sonra mən o Səbuhi Rəhimli ortaya girdi. Yo gəlin mən sizi barışdırım. kimdir Səbur Bu Əmli? Səbuhi Rəhimli bu molladır, nədir, nə bilim bu. Giş, səviyyəsiz bir Lütfən adamdır. xahiş edirəm, Ha. yəni bəzi etik normalara əməl Ha, bu eləyək. adam bir səviyyəsiz adamdır, belə götürək. Bu adam ortaya girdi ki, o mənlə dostdur, bu Şahbazla. Şahbazla dost ola bilərsən, amma mənlə yox, mənim heç vaxt dostum olmuyor. Yaxşı, nə üçün bəs Şahbaz Quliyev bu qədər iddia edib ki, siz yenə də əvvəlki söhbətə qayıdırıq ki, tam aydınlaşsın. Niyə bu qədər iddia edir ki, siz Əli Həsənovun otağından, yəni keçmiş müavin Əli Həsənovun otağından, yəni xırda bir insanın adını çəkmir ha. Bəli. Baş nazirin sabiq müavini, Qaçqınkomun keçmiş sədri Əli Bax İnsanovun siz Əli adını Həsənovun çəkir. haqqında deyilən sözlərə mən dəqiqliklə fikir vermişəm. Bu Şahbazın sözüdür. Şahbaz o səviyyəli Hə, buyurun. adam deyil ki, o onu uydursun. Bu Şahbazı o Əli Həsənova yönəldən, onu öyrədən Əvəz Zeynallıdır Siz belə iddia edirsiniz. və Pilus həmən o Səbuhi Rəhimlidir. Çünki orada Əvəz Zeynalı deyir ki, Əli Həsənovun yoldaşı ermənidir, nə bilim bu Mübariz Həsənovdur, kimdir? Onun yoldaşı ermənidir, belədir, ondan sonra deyir. Deməli, Əvəz Zeynallının Əli Həsənovla nəsə bir. İndi Əli Həsənovdan pul istəyib, verməyib vaxtında, istəyib onu. Çünki Əvəz Zeynallı bu dəqiqə şantajla məşğuldur. Mənim məlumatım var. Əvəz Zeynallı elə bilir ki, mənim heç nədən mən də bilmirəm. Şahbazın tayəm yox. Oradan Əvəz Zeynallıya 300 manat verirlər, deyirlər, çıx böyünləri plankəsin əleyhinə. Danış, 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 danış. Sonra da onu böyüdürlər, sonra çatırlar prezidentə. Yəni, Əvəz Zeynallının sənəti budur. Əvəz Zeynallı xalqa qulluq eləsə, Şahbaza deyərdi ki, Mumla, səsini kəs. Sən əbəs. Axır gör Əvəz Zeynallı özü də mat qalıb. Məcbur olub deyir ki, Allah Allah, Allah Əkbər. Özün qoyub təlxəhliyə də. Lütfən xahiş edirəm, etik normalara əməl eləyək. Bax, siz belə deyək, qarşınızda məhkəmə proseslərində, istintaq gedişində olan məlumatların hamısı bir maddələr olaraq qarşınızda var Nə? və deyirsiniz ki, rus dilində də təbii ki, hansı maddələrlə siz həbs olunmuşdunuz? Mənim Yəni, neçə il sizə deməli Valla Neçə il iş verdiler ki, bunu yani siz 6 ne kadar? 5 yıl, 8 ay, 6 ay. Yo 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 5-8 ay Yok, yok. ne kadar müddet siz hapiste Demek burada hanım iki tane pajizni minimum Ömürlük. belli ömürlük 25 25 50 50 yıl onu götürürüm.
Ancaq elə belə siyahı sahibdir, Rişeniya su da buradadır, altda da bir peçatı, qalan da buradadır. İndi vaxt olsa istəyirsiniz, elə Azərbaycan dilində bir-bir oxuyub, bunu sizə verəcəm, özünüz çap eləyərsiniz. Bax, burada yazıbdır. Birincisi, Əsgərova verilən iş 3 il 1, 2 il 1, 5 il, 10 il 1, 3 il yenə 1, sonra getdi 4 il 1, sonra 5 il 1, sonra 12 il, sonra 8 il, sonra 3-14-2, 3-14-2, 2 dənə pagizni, bu ömürlükdür, zakulüşeyni pagizni, sonra gedir 1 il, sonra gedir yenə 5 il. Yəni buna çatacaq bir ömrünüz var. Bəli, sonra gedir yenə 5 il, sonra gedir srok 6 il. Axırda da yazıb Akansateni Rişeniya suda pajir. Haradasa hamısını hesablayanda bu eləyir 140 il. Hələ orada biraz da lağam elədilər. Dedilər, sağ 140 ildən sonra gedirsən evə ki, evində başqa pakaleniya yaşayır. Davay əskərə, pajir. Dedim, davay. Belə də götdü, burada bu ömürlüyü verdilər mi? Yəni, bu ömürlüyü verdilər mi bana? Mənim naparnikim, mənim yük götürənim, Şahbaz Quliyev oldu. Ermənilər bunu mənə açıq dedi. Ermənilərin Qarabağın o Samadelini baş prokuroru hamısı oradaydı, hamı sonradan gəldi mənlə gördü. Dedi, Askero, ti nəs nə abijayti, što mı tibe dali pajizni. Adin dedi, sividi telinet armiyanski starana, što bu, skazal Askero, tak, tak, tak. Füsir, kak Quliyev pakazal, Skazal, prokuror irişir. Nədir, dedi Şahbaz Quliyev, şahitliyə eləyir, hər şey Şahbaz deyir. Şahbaz erməni deyir ki, biz örgü etmirik ki. Durdu üzümə, bayılama orada, o pajiznini o verdi. Burada bir şey də var, mən indi onu sizə göstərmək istəyirəm. Hələ xayiş eləyərdim onu laf. Biraz da çoxdur. İndi hansı bir dənə əsasını göstərəcəm. Bax, buradadır. Ortada xəddəmişəm. Yəni... Mən göstərim bax, bax, orada sizlə yəni ifadə verir ki, Əli Həsanova 10 dənə kaset verdi. Həmin kasetlər tutulanda 10 dənəsinin Ermənilər qoydu stolun üstünə, güya Qarabağla bağlı. Birinci, Şahbaz Quliyev heç bir kaset çəkməyib. İkincisi, baxın, orada YouTube-da yazır. Kəlbəcərdə Samadelni polisin şoferi deyir ki, qada yazdaşol komnata. Komnataya deyir, girəndə gördüm ki, Şahbaz Quliyevin silahların tökülər yerə, rasipi, nazemli, deməli, hələ təzə tutul. Tot Mamet deyir, Şahbaz Quliyev fikir ver. Zaşol YouTube, burada yazıb da, aydın məsələ, de burada yazıb, YouTube. Girdi deyir YouTube'a, Dilqəm Əsgərovun şəklini göstərdi, biz onu deyir çıxartdıq, razdilit elədik bütün Qarabağ. İndi şəkil nə şəkil? YouTube'da bu dəqiqə mənim indi var şəkilim, ova mənim heç bir şəkilim olmuyor. Mənim YouTube'da olan şəkili 2007-ci ildə çəkdiyim tək. Tək gedib Kəlbəcərdə çəkdiyim bir şəkildir. Dağın başındayam, əlimdə bıçaq, sinək kişidə tağmışam bıçağa, vayenli formada. Prost kameranı fırladım, belə özümü çəkdim. Bir qohumum var, bu mağazində işləyir. O sinək kişi o mağa vermişdi, bir başqa. Adı da Əfqandı, əmmə ol. Oradan Əfqana salam dedim ki, Əfqan, çox sağ ol, sənin sinək kişinin hesabını. Fikir verin, Şahbaz Quriyev girib YouTube'a, YouTube'dan həmin videonu çıxardıb, qoyub ermənilərin qabağına, deyir ki, Əliyev, o nənə kaseti buradan mən qoydum, getdim, Xan kəndində qoydular. Belə çıxır ki, kaseti internetinə göndərməyəm, Əli Həsənov Bakıdan taksi tutub, kasetlər verib taksiyə ki, taksi, yeri get, apar get bunu Yeravandan hərrən, gəl Qarabağ. Görün, bu əvvəl Zeynalının başı ilə, Şahbaz Quliyevin başı eynidir, yoxsa yox. Hamısın yalan danışır.
Nə o əvvəl Həsənovun, Əli Həsənovun kabinetində söhbət olmuyub, nə Əli Həsənov bizə silah verməyib, nə Şahbaz Qarabağda heç bir çəkiş aparmayıb. Aparıbsa, çıxartsın. Mən məsələ, Müdafiə Nazirindən bir dostum var, Polkovnik, ona öz çəkdiyim kaseti vermişəm və yaxud MT-dən bir qohumdur, tanışdır, demişim, gələ bunu verin, bax. Amma mən onun xanım, əslin özümdə saxlamışam. Məni bir şey maraqlandırır, bəy. Bax, əgər sizi Kəlbəcərə göndərəcəkdilərsə, Şahbaz Quliyevin iddiasına görə, niyə bəs Qaçqın Komun sədri, baş nazirin, sabiq, muavini? Niyə Müdafiə Nazirliyi yox? Niyə Daxilişlər Nazirliyindən olan hansısa bir rəsmi qurum yox? Niyə hüquq mühafizə orqanlarından yox? Keçmiş, deməli, muavin, baş nazirin, sabiq, muavini göndərir. Mən yenə təkrar edirəm, bu Şahbazın planı deyil. Bu planın dalında duran Əvəz Zeynallıdır. O Şahbazı örgədir, bir də o Səbuhi Rəhimlidir. Bunlar Şahbazı belə örgədir ki, yəni Əli Həsənov... Axı bunlara səbəb nədir? Bax, o... Nə məqsəd güdürlər ki, ümumiyyətlə, nədir buradakı səbəb ki, bütün bu Əli Həsənovun adı bu məsələdə böyük bir şəkildə hallanır? Da belədir də, bax, bir neçə gün bundan qabaq, mən bir mitingə baxdım. Əvəz Zeynallı dedi ki, məndə çox böyük bir məlumat var. Cavid Qurbanovun vaxtı çatdı. Hələ heç nə yox. Onun dalınca orada bir miting təşkil elədilər. Əvəz Zeynallı sırası onu da verdi. Sonra Cavid Qurbanov işdən dəyişirildi, getdi Nəqliyyat Nazirinə. Miting deyirkən, şikayətçilərin aksiyasını nəzərdə tutursunuz. Hə də şikayətçilər güya ki, Cavid Qurbanov... Etiraz edirdilər. Hə, Cavid Qurbanov güya bunların 300 manat maaşını kəsib, 150 eləyib. Birinci Cavid Qurbanovun elə səlahiyyəti yoxdur Azərbaycanda devlətin maaşı norması qədərdir. Yəni, xalq da hiss elədi ki, bu qurmadır. Yəni, bu Əvəz Zeynallı bunu akuratını genişləndirir. Orada qazancı nədir? 200-300 manatdır da. Ondan artıq Əvəz Zeynallıya heç kəs pul verə bilməz. Və təkrar-təkrar bütün Azərbaycan xalqı bilmir ki, Əli Həsənovun yoldaşı ermənidir. Nə olsun? Şəmkirdə, Çınarlıda, Gəncədə, Kəlbəcərin özündə, Naxçıvandan belə 100 dənə, 30 min Azərbaycan erməni qadını var. Vaxtında ərə gedib, hamısının oğlu, qızı. İndi bunu Əvəz Zeynallı təkrar-təkrar deməkdə, aydın məsələ. Ki, bunu əvvəl Zeynalı ilə Səbuhu qızışdırır ki, hə, qoy, Əli Həsənov bəlkə biraz pul verə, bunlar bu pulu bölələr. Amma Şahbaz orada böyük səhvə yol verir. Şahbaz gərək duraydı Eldar Həsənovun üzrünə. Görürsünüz, o nə qədər onun başı kəsdir? Niyə Eldar Həsənov? Çünki Eldar Həsənov Kəlbəcəridir. Desəydi ki, Eldar Həsənov silah verdi, göndərdi. Buna cəmaat inanardı. Deməli idi ki, İskəndər Həmidov verdi. Buna da... O ağılsız adamlar inanar ki, İskəndər Həmidov Daxilişlər Naziri olub, haradasa silah ambarı olub, oradan verib. Eldar da Kəlbəcərlidir, Dilqəm də Kəlbəcərlidir. Silahı verib, deyib, ged ora, ged Kəlbəcərə. Amma Əli Həsənov silahlı adam göndərsə, Cəbrailə göndərəkdir. Niyə göndərimiz Cəbrailə? Ramil Üsubov 30 il Daxilişlər Naziri oldu. Əlində polisi də var idi, silahı da var idi, sursatı da var idi. Xocalıdan da 140 adamı, ermənilər elə Xocalının orada madanışıdır, ortasında deyir, hamının başını kəsdilər. Görək, prezidentin icazəsi olmadan, Ramil Üsubov, Daxilişlər Naziri olduğu devirdə, Xocalıya silahlı adam göndərə bilərdi. Xeyr, buna 2-3 silahlı adam ora göndərmək mümkündür. Biri, Məni kimi könüllü, heç kəsin xəbəri yoxdur. Haradansa aldım, getdim. Bu bir. İkinci göndərə bilər MT, üçüncü göndərə bilər Müdafiə Naziri. Bu Əli Həsənova deyil. Əli Həsənovdan sonra indi birinə yapacaqlar. Şahbaz bax, Qapanlı kəndinə gedib ki, bələdiyyənin sədriyəm. Döyüb qovalayıblar. Gevcan... Xəbər
Xatırladım ki, dəyərli tamaşaçılar, Kanal 1 izləyiciləri, biz demək bir qədər internet xətaları yaşayırıq, ona görə ki, bu olduğumu... Mən, biz sizinlə ilk görüşümüz olacaq, təbii ki, bundan sonra da bir neçə çəkilişlərimiz olacaq və bəzi məsələləri də yenə də aydınlıq gətirəcəyik. Mən Şahbaz Quliyevlə bağlı o ki, deyirsiniz, hansısa problemlər yaşayır, o məsələləri də, yəni ki, bu dəqiqə onları işıqlandırmaq istəmirik. Niyə? Bizim əsas fikrimiz sizin aranızda yaşanan konfliktin yaranma səbəbidir ki, siz səfər yoldaşı olmuşsunuz. Siz yəni birgə Kəlbəcərdə dəfələrlə olmuşsunuz, amma aması da buldu ki, növbəti səfərdə artıq əsir düşdünüz və yanınızdakı səfər yoldaşınız sizin öldürüldü. Bəli. Öldürüldü. Məsələ də bundadır ki, ortada olan səbəblər nə idi? Onları siz açıqladınız. Həsən necə öldürülüb və kimlər tərəfindən öldürülüb? Bunu açıqladınız və bir çox Şahbaz Quliyevin sizin səfər yoldaşınızın sizə qarşı başqa bir internet media portalında verdiyi iddiaları siz burada öz fikirlərinizlə, açıqlamalarınızla əsaslandırdınız və təbii ki, bu bir debat şəklində olsa daha maraqlı olardı. Yəqin ki, biz bunu da təşkil edə bilərik. İnşallah ki, həm Şahbaz Quliyevi, həm sizi, yəni bir debat şəklində bəzi məsələlərə də yenə də ortam olaraq, üz-üz olaraq... Yox, burada siz, biz, yəni, biz bunu xanım dillə yəni söhbət həll edirik. Şahbaz belə deyir. Siz də mən, ona mən də belə deyirəm. Amma bu fakt deyil. Bu faktı. Fakt. Bilirsiniz nə cür həll olur? Oturur gözəl bir jurnalist. O jurnalistin yanında oturur bir dənə perevodçik rus dilində. Bunun hamısı perevod olur. Şahbaz nə cür tutulur? Şahbaz belindəki pistoleti çıxardıb verib erməninin dığasına mağazinin çıxardı. Erməni alıb pistoletə baxıb verib. Şahbaz bir saat çayın qırağında erməni ilə oturub söhbət eləyib, kofe gətiriblər, içib, çörək, nədir, putulka ilə su içib. Amma çıxıb danışır ki, məni deyir, dilgəm bizi çəfə apardı, bizi müasir yaldır. Nətər oldu, hə? Dilgəm 98, 99, 2005, 2007-də dəfələrlə özü də özü də bilsən nə cür? Hara? Kəlbəcərdə. Öz doğma torpağımızda. Gör orada nə yalan danışır. Deyir ki, qabaqçı çıxışında, Dilqən bizi səhvə apardı. Sən demə orada vayenlilər var imiş. Vayenlilər üstə çıxdı. Vayenli bizi gördü, belə oldu. Görün, orada həmin moment adamı vayenli görsə, o vayənin əlindən qaçmaq olar. Mənə tər oldu biz 7 gün, 8 gün o dağlarda oldu. Çünki sən tutuldun, sən satdın, keçdin erməni tərəfə, satdın. Erməni bütün vayənini qaldırdı ayağa. Gedək görək. Aha. Gedək görək həmin yerdə vayəni var, vayənin postu var, kazarma var. Axı, yoxdur. Sən özündən uydurursan. Əvvəl Zeynallı ilə Səbuhi çağırır ora, bunu belə demə, bunu belə. Elə deyil. Biz başlamalıyıq buradan. Bax, görürsən, deyir ki, Əli Həsənov verdi. Amma burada yazır ki, Şahbaz Quliyev YouTube-a girdi, Dilqəmin şəkilini çıxartdı. Haradan çıxartdı? Videodan. 2007-ci ildə çəkdiyin videodur. Deməli, o videonu çıxartdın, verdin erməniyə, sonra dedin, başqası da var. Onu da çıxartdın. Şahbaz Albina Vasilyevnanı arvadını calaşdırdı YouTube-la promoy erməni müstəntiqinə. Siz təsəvvür edirsiniz? Mənim haqqımda yazılan kitabı Səbuhi keçirdi. O kitab
Təzdən kitabı başqa formada çap eləyib, üstə Şahbazın şəkili, o bu kitabın dalına, kitabın üstünə. Biz o məsələni, o kitab məsələsini biz başqa bir zaman kanal 1 izləyicilərinə çatdıracağıq. Mən buradan söz verirəm. Dəyərli kanal 1 izləyiciləri, əziz tamaşaçılarımız, biz Dilqəm Əsgərovla keçmiş əsir, keçmiş hərbiçi, keçmiş kəşfiyyatçı Dilqəm Əsgərovla demək, biz bugün bəzi məsələlərə, yəni ona aid deyilən ittihamlara, iddialara Dilqəm bəy özün açıqlamasını verdik, işıqlandırdıq. Dəyərli tamaşaçılar, dəyərli izləyicilər, kanal 1 izləyiciləri, siz bu çəkilişi daha çox bəyənin paylaşın ki, daha çox insanlar Şahbaz Quliyevin Dilqəm Əsgərova qarşı qoyduğu iddialara, məsələ Dilqəm Əsgərovun açıqlamalarını daha çox insanlar eşitsinlər, bilsinlər ki, nədən iki səfər yoldaşının, iki əsrin arasında bu qədər konfliktlər yaşanıb və bu konfliktlərin qarşı durmanın əsas səbəbləri nədir? Və dəyərli tamaşaçılar, bizim söhbətimiz Dilqəm Əsgərovla bağlı olan söhbətimiz burada bitməyəcək və təbii növbəti çəkilişlərimiz də olacaq. Gözünüz, diqqətiniz yalnız və yalnız internet media portalında nömrə 1 kanal olan kanal 1-də olsun və ən maraqlı, ən şok açıqlamalı verilişlər də məhz kanal 1-dədir. Diqqətiniz gözünüzdə şey, olsun. Son olaraq buyurun. Bir söz əlavə eləmək istəyirəm. O kitab məsələsini biz ayrıca çəkik. Yox. Ayrıca işıqlandırış. Bir məsələni də mən yəni hamının nəzərinə çatdırmaq istəyirəm. Bəzi adamlar elə o bu sosial şəbəkələrdə də telefon zəngində də mənə müraciət edir ki, ayıbdır. Siz ikiniz orada olmuşsunuz, aranızda nə olub olub. Deyəsiniz ki, belə olub. Burada xəyanətkarlıq var. Mən satqını bağışlayası deyiləm. Şahbazın yerinə mənim oğlum olsa da mən onun keçəsi deyildim. Mənim 89 nəfər oturub çörək yediyim Gəncəli, Qubalı dostlarım şəhid olub. Bugün o şəhidlərin ailəsi, mən televizora baxamıram. Onların ailəsi, onların balaca uşağı televizorda danışanda mənim bütün əsəblərim pozulur, tez gedib o bir evə girirəm. Ona görə də xahiş edirəm hər kəs, yəni o barədə dediyi sözə bir balaca nəzər yetişsin. Təşəkkür edirəm. Təşəkkür edirəm Dilqəm Əsgərov, təşəkkür edirəm və bizi qəbul etdiniz və biz də bu sizə qarşı edilən iddiaları, Şahbaz Quliyevin iddialarına və siz tərəfindən də açıqlamalarını eşitdik və tamaşaçılarımıza çatdırdıq. Dəyərli Kanal 1 izləyiciləri, özünüzə yaxşı baxın, özünüzə müğayət olun ki, yenə də Kanal 1-i izləyə biləsiniz. Onu da deyim ki, sabah Tovuz rayonunun Dondarquşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın amansızcasına qətlində təqsirkar bilinən elə həmin kənd sakini İlkin Süleymanovun Gəncə Şəhər Məhkəməsində növbəti məhkəmə prosesi keçiriləcək və məhkəmədə inşallah qismət olsa biz də həmin məhkəməni dinləyəcəyik və məhkəmədən sonra məhkəmə prosesində nələr oldu, hansı şahidlər danışdı və nələr baş verdi, təbii ki bunları Kanal 1-də Kanal 1-in izləyiciləri üçün mən Üsalə Nəciyeva çatdıracağam. Özünüzdə müğayət olun, sağ olun. Növbəti görüşlərə dək.